Necə eləyək ki, uşaqlarımız özlərinə qıymasınlar? Necə eləyək ki, gənclər ölməsin? Bak, bu hamımızın düşündürən bir sualdır. Və bu sual olmalı. Burada artıq sən mən yoxum. Burada kommersiya təşkilatları ilə, deyil, hökumət təşkilatları çin-çinə çalışmalı. Burada dövlət qurumları ilə, mətbuat çin-çinə çalışmalı. Hər birimizin əsas hədəfi bu olmalıdır. Özünə qıyma şuarını şuar şəklində yox, birbaşa. Həyatda ona çatdırmalıyıq. Çünki hər birimizin övladı var və hər birimizin övladının nə düşündüyünü, nə yaşadığını çox az bilirik. Bilsək, qarşısını ala bilərdik, deyirik. Bu peşmanlıq olmasın deyə indidən hərəkətə keçməliyik və birlikdə özgüvənin artırılması, özünə inamın artırılması üçün çalışmalıyıq. Biz yenə görüşəcəyik və bu mövzunu yenidən müzakirə eləyəcəyik. Sağ olun.